İyunun 4-də saat 21:00 radiyelərində paytaxtın Sabunçu qəsəbə sakini 1990-cı il təvəllüdlü Günel Babayevaya çoxsaylı bıçaq çox xəsarətləri yetirilməsi barədə daxil olunmuş məlumat əsasında prokurorluq və polis əməkdaşları tərəfindən dərhal hadisə yerinə baxış keçirilib. Bu barədə Sabunçu rayon prokurorluğuna məlumat verilib. Bildirilib ki, Günel Babayeva'nın hadisə yerində olan şəxslərin köməyi ilə vaxtında xəstəxanaya yerləşdirilməsi nəticəsində həyatını xilas etmək mümkün olub. Aparılmış araşdırmalarla zərər çəkmişin əri 1986-cı il təvəllüdlü Ramiq Dadaşovun yaşadığı xəyiralar ev dağalarında qısqançlıq zəminində yaranmış münaqişə zamanı onu qəsdən öldürməyə cəhd etməsinə əsaslı şübhələr müəyyən edilib. İş üzrə müvafiq ekspertizalar təyin olunub, şahidlər dindirilib və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Ramiq Dadaşov şübhəli şəxs qismində tutulub, müdafiəçinin iştiraki ilə dindirilərkən törətdiyi əməli etiraf edib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29, 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam et. Субтитры <laughs> подогнал